Fevralın 7-sində keçiriləcək növbədənkənar prezident seçkiləri ilə əlaqədar seçki bulletenlərinin dairə seçki komissiyalarına paylanılmasına başlanılıb. Bulletenlər ilk gün Naxçıvandakı seçki dairələri işğaldan azad olunmuş, ərazilərdəki seçki məntəqələrinin aid olduğu seçki dairələri, həmçinin Respublikanın ucqar bölgələrini əhatə edən seçki dairələri də daxil olmaqla ümumilikdə 36 seçki dairəsinə çatdırılacaq. Növbəti 2 gün ərzində isə ölkənin digər bütün seçki dairələrinə təhvil verilməsi və prosesin tam yekunlaşdırılması nəzərdə tutulur. Mərkəzi Seçki Komissiyasından verilən məlumata görə yanvarın 24-dündən etibarən seçki bulletenlərinin çapına başlanılıb və 6.524.203 seçki bulleteni çap olunub. Seçki bulletenləri dairə seçki komissiyalarına paylanıldıqdan sonra səsvermə gününə azı 3 gün qalmışa dək dairə seçki komissiyalarından məntəqə seçki komissiyalarına veriləcək.